Bugün anime əslində Yaponiyanın dünyaya ən çox ixrac elədiyi mədəni belə deyək də məhsuldur. Mədəniyyət sahəsində, yəni cultural məhsul sayılır. Çünki adamların sadəcə animelər yox, manqaları da cildlər şəklində ölkə xaricində artıq satılmağa başlayır və çox böyük məbləğlər qazanırlar bu sahədən. Bugün anime haqqında danışacağıq. Anime əslində bugün günümüzə qədər Azərbaycanda və belə deyək də bir çox animələrin az izləndiyi cəmiyyətlərdə elə də ciddi olmayan bir mövzu kimi qəbul olunur ki, bəs ciddiyə alınmır ki, bu cizgi filmidir. Əslinə götürəndə, yəni animeni biz nəzərə alanda ki, bu nədir? Həqiqətən də cizgi filmidir. Sadəcə çox xüsusidir cizgi filminin. Çünki belə deyək də cizgi filmi normalda uşaqların və orta yaş təbəqənin əyləncəsinə xidmət edən və onların boş vaxtını səmərəli və yaxud da əyləncəli keçirməsinə xidmət edən bir sahədir. Sadəcə necə ki indi avtomobillər və yaxud da hər hansısa bir texnikanın Yaponiya istehsalı necə ki çox bizə keyfiyyətli gəlir, anime də eyni cizgi filminin yaponlar tərəfindən istehsal olunan daha dərin, daha keyfiyyətli versiyasıdır. Çünki yaponlar millət xarakter olaraq da bir balaca belədilər, hər şeyi daha fəlsəfi olaraq fikirləşirlər. Adicə bildiyimiz bu qılınc sənətlərində də, qılınc oynatma sənətlərində də bunların kendo deyilən bir qılınc oynatma növü var ki, hansı ki, qılınc oynatmaya belə fəlsəfi olaraq yanaşırlar. Eynisini bu insanlar animeyə də tətbiq edirlər. Və bunun nəticəsində onların artıq istehsal elədiyi bu cizgi filmləri sadə cizgi film olmadan çıxıb arxasında çox böyük bir fəlsəfi məna daşıyan, bəzi hallarda hətta belə deyərdim, depressiyada olan insanların, içinə qapanıq olan insanların ətrafında danışmağa çəkindikləri insanlar olduqları halda o animələrdəki personajlardan özlərinə motivasiya götürdüyü anlar olur. Bu da adətən yenə yaponların öz cəmiyyəti ilə əlaqəlidir. Çünki bilirsiniz yəqin Yaponiya cəmiyyətində artıq yalnızlaşma çoxalıb, insanlar daha çox işlərinə qapanıq yaşayırlar. Çünki əhali çoxdur, kapitalizm orada daha bizdən sürətlə inkişaf edir və insanlar günü-gündən işlərinə qapanırlar və uşaqların orta yaşlardan, gənc yaşlardan özlərini formalaşdıra bilmək üçün əgər danışa biləcəkləri bir adamlar olmadığı halda hər hansı bir personajdan özlərinə motivasiya götürməkləri üçün animelər daha da çeşidlənməyə başlayır. Animelər bu baxımdan, sırf buna görə janr olaraq çox genişdirlər. Qısaca olaraq animenin tarixindən də danışsaq, animelər əslində öz köklərini Amerikanın kartunlarından götürür. Yaponiya ilə Amerika arasındakı əlaqələr Birinci Dünya müharibəsindən sonra müharibə ərəfəsində hansı ki, Yaponiya da Amerika ilə eyni tərəfdə savaşdılar. Bu bunların millətlərinin və mədəniyyətlərinin də bir-birinə tanış olmasına səbəb olur və həmin dövrdən sonra artıq yaponlar Amerikadakı kartun məsələsinə görə özlərindədir ki, əslində Yaponiyada çox əvvəlcədən də vardı kartun mədəniyyəti. Sadəcə bizim bildiyimiz bir formada deyildi. 1800-cü illərdən hərəkət edən şəkillərlə kiçik özlərinin cizgi filmlərini yaradırdılar, amma bu tam cizgi filmi demək deyildi. Ancaq Amerikanın kartun mədəniyyəti ilə tanış olandan sonra özləri artıq öz anime öz sahələrində, öz daxilində, öz ölkələri üçün kartun istehsal etməyə başladılar və bir nöqtədən sonra necə ki Amerika kartunları öz əsaslarını komikslərdən götürməyə başlayır, artıq Yaponiyada da komiks yazarlığının başqa bir növü olan manga yazarlığı ortaya çıxır və bugün günümüzdə izlədiyimiz animələrin 90%-dən çoxu öz əsaslarını, hekayə əsaslarını öncədən hazırlanmış və hər hansısa bir mangaka, yəni manga yazarı tərəfindən yazılmış olan mangadan götürür. Hətta belə bir maraqlı fakt deyim anime tarixindən bağlı. Bugün Amerikanın ən böyük kartun şirkəti, daha doğrusu ən böyük əyləncə şirkəti olan Disney-in ən məşhur animələrindən biri hansı Lion King var, Şir Kral. Bu özündən 30 il əvvəl çəkilmiş bir animenin əslində birə-bir kopyalanması demək olar. Bugün anime əslində Yaponiyanın dünyaya ən çox ixrac elədiyi mədəni belə deyək də məhsuldur. Mədəniyyət sahəsində, yəni cultural məhsul sayılır. Çünki adamların sadəcə animeləri yox, manqaları da cildlər şəklində ölkə xaricində artıq satılmağa başlayır və çox böyük məbləğlər qazanırlar bu sahədən. Bugünə kimi həm çox satılan anime, daha doğrusu manga isə səhv eləmirəmsə One Piece manqası da hansı ki 96-cı ildən davamlı şəkildə artıq bugünə kimi davam edir və hələ də davam eləməkdədir. Animenin hər kəs tərəfindən izlənməyini, yəni 6 yaşından 60 yaşına qədər hər kəs animeyə maraqla izləyə bilər. Hətta mən dediyim, öz anam belə mənim anime izləyir bəzi hallarda. Çünki onun marağını cəlb edən bəzi animelər var ki, onun marağına xitab elədiyi üçün oturub ona baxır. Bunlar əksərən Miyazaki animeləridir, amma əsas məsələ janr genişliyidir. Animelerin bugün
komikslərdən və digər komiks əsasında çəkilən cizgi filmlərdən ən böyük fərqi janr genişliyidir və 20-yə yaxın janrın olmasıdır. Janrların formalaşmasının səbəbi də bu qədər çox janrın formalaşmasının səbəbi dediyim kimi bir növ Yapon mangakalarının yaşadıkları cəmiyyətdən təsirlənmək. Məsəl üçün 80-ci illərdə çəkilən manqalar əsasında yaradılan animelərdə əsasən nələr olunur? Bir növ fəlsəfi axım orada daha fərqlidir və 80-ci illərin animelərində də, manqalarında da daha çox kosmik məsələlər görəcəksiniz. Bu günə kimi çəkilmiş çoxlu mecha janrının animelərinin əsasları, həmçinin mənim ən çox sevdiyim anime var. Legend of the Galactic Heroes, Galaktik qəhrəmanların əfsanəsi, adı uzun gəlir. 87-88-ci illərdə çəkilib və kontekst olaraq çox böyük siyasi dərs kimi bir şeydir əslində. Yəni təsəvvür edin, həmin dövrdə Yaponiya televiziyalarında yayımlanan bu animeni izləyən 6-8 yaşındakı Yapon hər hansısa bir gənci, uşağı demokratiyanın nə olduğu barəsində, demokratiya üçün ən böyük təhlükənin nə olması barəsində orada çox detallı, belə deyək də, siyasi fəlsəfi mövzularda danışıqlar aparılır. Uşaqlar üçün bu bəzi hallarda ağır ola bilər. Bunu izləyən böyük yaşlara bu xitab edə bilər. Orada çox gözəl bir cümlə var idi. Deyilir ki, demokratiyanın ən böyük düşməni xarizmatik liderdir. Çünki xarizmatik liderin qarşısında xalq demokratiyanın tələblərini çiğnəyib bütün hakimiyyəti ona verməyə razı ola bilər. Həmin animenin mənə verdiyi mesaj bu idi və bundan sonra mən artıq tarixi daha da detallı şəkildə araşdırmağa başlamışdım. Başqa janrlar nələrdir? Məsəl üçün daha çox yaş kateqoriyalarına müvafiq olaraq janrları var. Shonen deyilən bir janr var, hansı ki bu janr animenin ən populyar janrıdır. 15-17 yaş arasında, 13-14-15 yaş arasındakı gənc oğlanlar üçün nəzərdə tutulur və əsasən qəhrəmanlıq hekayələridir və bu gün animenin ən məşhur olan, hətta Azərbaycanda belə fanat kütləsi çox olan Naruto, Bleach və yaxud da One Piece kimi animelər bu janrdandırlar. Bu janrın əsas xarakterik xüsusiyyəti ondan ibarətdir ki, izləyicilərinə daha çox həmin yaşda qazanmalı olduqları cəsarəti, motivasiyanı, dostlarla bir yerdə daha güclü ola biləcəkləri mesajlarını verir. Onun qarşılığı shoujo animeləri var, hansı ki bu eyni yaş kateqoriyasında qızlar üçün çəkilən animelərdir. Zamanında yəqin Azərbaycanda bir ara yayımlanırdı bu. TRT1 kanalının əslində yayımlanırdı. Türk televiziyası idi. Ay Savaşçısı deyilən bir anime növü var idi. Onu illaki mənim yaşımda olan hər kəs izləmiş olar. Bu shoujo janrına aiddir. Sonra seinen janrı var, hansı ki shonenndən yuxarı yaş kateqoriyalı, yəni 18 və daha yaş üzəri kateqoriyanı əhatə eləyir. Orada mövzular bir balaca daha ciddidir. Orada misal üçün daha çox belə deyək də yetişkin animesidir. Məsələlər daha ciddi olur, ölüm faktları daha çox qabardılır və s. Hətta mən sizə belə bir mövzu deyim. Seinen janrının ən böyük animesi sayılan, hətta ən böyük əsəri sayılan Berserk əsəri var. Hansı ki bugün Game of Thrones-u izləyən şəxslər bilirlər. Yazarı var onun. J.R.R. Martin. O Berserk yazarının, Kentaro Miura'nın çox böyük oxucularından biridir özü. Və sonradan onun yaratmış olduğu dark fantasy janrı, yaratmış olduğu deyəndə də doğrusu çox böyük rol oynadı dark fantasy janrına. Məhz həmin adamla birlikdə bu adam adlanır və sonradan bu yaxınlarda bir Yapon şirkətlərindən biri oyun istehsal edəndə onun ssenarisini J.R.R. Martinə yazdırırlar. Elden Ring adında bir oyun var. O oyunun ssenarisini J.R.R. Martin yazır və janrda demək olar ki, dark fantasy'dir, hansı ki ən böyük əsəri bunun Berserk sayılır. Və daha sonra idman janrında animelər mövcuddur, hansı ki bir çox idman sahəsi var, bilirsiniz. Hər bir üzrə ayrı-ayrılıqda animelər var. Onlar da çox əyləncəli olur, izlənməsi çox maraqlıdır. Bu anime genişliyi, daha doğrusu janr genişliyi animelerin izlənməsinin ən böyük səbəblərindən biri olur. Əgər idmana maraqlısınızsa, idman animesi izləyəcəksiniz. Əgər siyasətə maraqlısınızsa, siyasi mövzulardakı, əgər kosmik məsələlərlə bağlı maraqlısınızsa, fəlsəfi məsələlərə girmək istəyirsinizsə, hər biri üçün sizdə janr tapılacaq. Və bu günədir kimi, mən dediyim kimi, bu animelerin ən böyük izlənmə kütləsinin ən böyük səbəblərindən biridir. Animelerin bugün insanlar üzərində bu qədər çox böyük təsir yaratması, insanları animedəki gördüyü personajların, sadəcə animelər yox, bu komikslərə də aiddir. İnsanların öz sevimli personajlarının kostyumlarına geyinib bir tədbirlərə toplaşıb bir yerdə bunların cosplayini etməsi, belə deyək də, hərəkatını başladır. Və günümüzdə müqayisədə, hətta 10 il bundan əvvəllə müqayisədə Azərbaycanda artıq cosplay tədbirləri çox geniş vüsət alıbdır. Oyun tədbirlərinə bir yerdə Azərbaycanda çox böyük cosplay tədbirləri keçirir. Mən bu arada 2018-də səhv etmirəmsə jürisi olmuşdum cosplay tədbirlərinin birinin. Orada da çox yaxşı cosplayçilər vardı.
10 il əvvəl belə deyildi amma. Məsələn, 10 il əvvəl mənim birinci iştirak etdiyim cosplay tədbiri 2013-də idi. Miyazaki festivalında idi və demək olar ki, 100-dən artıq adam yox idi demək olar. 100 insan civarında idi. Bu gün isə artıq minlərlə insan qoşulur və çox böyük convention centerləri bağlı icarəyə götürüb həmin gün orada bir gün boyunca bu tədbirdə əylənirlər. Cosplaylərin baş vermə səbəbi də dediyim kimi animələrin bir culture export kimi Yaponiyadan artıq bizlərə doğru gəlməyi idi və bu gün çox təəssüf olsun ki, bizim hər hansısa bir xarici eksport məhsulumuz yoxdur bu sahədə, əyləncə sahəsində. İndi inanıram ki, Azərbaycandan da, hətta belə deyim, Türkiyədə artıq anime sahəsində, manga sahəsində yavaş-yavaş onlar artıq özlərinin öz manga yazarları öz mangalarını yazmağa başlayır və jurnal çıxartmağa başlayır. Azərbaycanda bir neçə il bundan əvvəl bunun üçün cəhdlər olmuşdu. Çox yazarlar vardı ki, 1-2 nəfər yazmağa çalışdı, ancaq indi Azərbaycanda büdcədə onlar öz büdcələrindən çalışdıqları üçün tam jurnalı tam şəkildə formalaşdıra bilməmişlər. Komiksdə, mangada hər ikisi də ilk sayılarından sonra dayanmışlar və çox maraqlı yazarlar vardı. İndi ümid edirəm ki, Azərbaycan tərəfdən də bunlar yayılmağa başlayır. Anime izləyəcək şəxslərin, indi biz bunu nəyə görə danışırıq? Animenin nə olduğu barəsində danışırıq və əsas məqsədimiz odur ki, insanlara animenin nə olduğunu və ümumiyyətlə yaxşıdırmı, pisdirmi məsələsini qoyuruq bir kənara. Ümumiyyətlə anime nədir və biz bu animeyi izləməliyikmi? İzləməliyiksə necə izləməliyik barəsində deyim. Animeni dediyim kimi hər kəs izləyə bilər. Yaşı 6 yaşdan tutmuş 60 yaşa qədər. Və bunun üçün animeni doğru izləyə bilmək üçün, daha doğrusu animeni izləməyə doğru yerdən başlaya bilmək üçün siz əvvəlcə öz maraqlandığınız sahəni tam dəqiq bilməlisiniz. Məsəl üçün əgər sizin marağınız belə deyək də fantastika ilə bağlıdırsa, çox fantastika janrında animelərlə bağlı axtarışlar edirsiniz. Orada 1-2 maraqlı nümunə tapırsınız, oxuyursunuz. Oxuduqdan sonra isə artıq başlayırsınız izləməyə. Adətən Azərbaycanda və yaxud mənim tanış ətrafımdakıların anime izləməyə başlaması necə olur? Sual verirlər ki, mən anime izləmək istəyirəm. Hansı animeni izləməliyəm? Hər kəsin standart bir cavabı olur. Death Note deyilən bir anime var. Bu yaxınlarda Death Note, Ölüm dəftəri. Bu yaxınlarda onun Netflixdə adaptasiyası da çıxdı film olaraq, live action olaraq. Hər kəs onu məsləhət görür. Çünki yazarlıq və hekayə baxımından çox insanı öz dərhal içərisinə cəzb edə bilir. Çünki detektiv janrındadır və detektiv janrı ən tez izləyici cəlb edən janrlardan biridir. İstəyən o yolla gedə bilər ki, Death Note-u bir dəfə izləyəndən sonra artıq o animələrin yaxşı şey olduğuna qərar verən insanların sayı dəyişir çoxdur mən tanıdığım kütlədən. Çünki izləyirlər və detektiv janrında yazılan əsərin, yəni izlədiyindən əlavə ssenarinin arxasındakı fikrin maraqlı olduğunu insan gördükdən sonra burada nə isə var deyib davam eləməyə başlayır. Və anime ilə bağlı da bu sektorun daha maraqlı tərəflərindən biri animenin rəssamlığından əlavə animenin səsləndirici sənətkarları var, hansı ki onlara seiyū deyilir Yapon dilində. Bu səsləndirmə aktyor və aktrisaları da çox Yaponiyada məşhurlar. Hətta belə deyim sizə, Yaponiyada seiyular aktyor və aktrisa, Yapon aktyor və aktrisalardan daha məşhurlar. Yaponiyada hər hansısa bir serialda, filmdə çəkilmiş bir Yapon aktyorla bir seiyunu soruşsanız, seiyunu daha tez tanıyacaqlar. Çünki Yaponiyada anime izlənmə səviyyəsi də çox yüksəkdir. Hətta mən dediyim kimi, mənim özümdən belə soruşsanız, sizə maksimum 2 Yapon aktyor saya biləcəyim halda 100-lərlə seiyut saya bilərəm. Çünki izlədiyimiz animelərdə səsi artıq tanıyandan sonra o səsə uyğun olaraq siz həmin insanı tanımağa başlayırsınız. Və səsləndirmədə həmin o emosiyanı almağa çox böyük rol oynayır. Animələrin dediyim kimi, yəni hər bir insanın bu gün anime izləməyə cəlb olmasının ən böyük cəhətlərindən biri. Bəzi insanlar da qrafik, daha doğrusu gözə xoş gələn anime də izləməyə çalışa bilər. Misal deyəcəm, mənim bu gün izlədiyim, ən aktiv izlədiyim anime Spy X Family deyilən bir animedir, hansı ki, onun çəkilişi çox xoşuma gəlir. Balaca bir dənə telepat olan bir qız uşağının yetimxanadan götürülüb bir agent və bir qatilin bir cinayət işini açmaq üçün ondan istifadə bir süni ailə yaratmalarından danışırlar. Hekayə olaraq çox komediya janrındadır və ən azından izlədiyim 20 dəqiqə ərzində məni hər şeydən ayırıb sadəcə o hekayəyə fokuslandıra bilər. Həm hekayəsi çünki yaxşı yazılıb, personajlar çox ingilisdən demək ki, çox cute personajlardır. İzlədikcə adam çox xoş gəlir və ssenarisindən əlavə çəkiliş tərzi də çox insanın içərisinə alır və xüsusi bir məqamda var. Bilirsiniz, hamımız bugün işdən çıxıb evə gedirik və yaxud da bir yerdən gedib bir yerə gedirik. Həyatımızda vaxt çox azdır. Və bu vaxtda mümkün qədər maksimum nə isə sığışdırmağa çalışırıq. Seriallar bilirsiniz, ən azı türk serialları 2 saat çəkir ya da kino izləsəz 2 saat çəkəcək ya da ki bir Amerika serialı 1 saat. Animələrin isə bir seriyası cəmi 20 dəqiqədir. Və bu 20 dəqiqədən siz ala biləcəyiniz bir epizod izləyib o 20 dəqiqə üçün xoşbəxt ola bilərsiniz. Bu insanlar anime izləməyə cəzb eləyə bilər.
Çünki qısa müddətə ya da 1 saata 3 seriya izləyə biləcəyinizə görə daha orada kəmiyyət baxımından irəli düşə bilirsiniz. Animələrin ssenarilərinin insana özünü cəlb eləməyi də birbaşa dediyim kimi Yaponiyanın öz mədəniyyətindən bağlıdır. Yapon yazarların dünya görüşləri və onların fəlsəfi baxışlarından bağlıdır. İndi məsələn də qaydaq son olaraq Yaponiyaya mən qayıtmaq istəyirəm. Bu qədər böyük bir sektorun təbii ki, Yaponiyaya öz belə deyək də gəlirləri də mövcuddur. Necə təsir edir Yapon cəmiyyətinə? Bu gün Yaponiyanın ən böyük turist cəlb eləmə sahələrindən biri də animelərdir. Çünki animelərdə insanlar izlədikləri səhnələrdə olan yerlərə getməyə çalışırlar. Çünki bəzi animelər konkret olaraq şəhərlərin bəzi hissələrində keçir və o səhnələri onlar orada gedib fotolarla canlandıra bilirlər və Yaponiyanın dediyim kimi xarici özündən xaricə eksport elədiyi ən böyük mədəni məhsul olduğu üçün bu gün Yaponiyaya animelər həm turist baxımından gəlir gətirir, həm dediyim kimi manqaların nəinki Azərbaycanda, Yaponiya xaricində ərazilərdə satışı çox böyük gəlir gətirən məqamlardan biridir. Hətta Amerika, İngiltərə və hətta İspaniya kimi ölkələrdə İspan dilli millətlərin anime sevgisi çox böyükdür. Siz təsəvvür eləməzsiniz, YouTube-da nə qədər İspan kanalı var ki, İspan dilli kanalı var ki, animeləri dublyaj eləməyə çalışır və manqaları tez dublyaj eləyib satmağa çalışırlar ki, bu gəlir qazana bilsinlər.